Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinin qayğı hər zaman dövlət başçısının diqqət mərkəzindədir. Bugün bu kateqoriyadan olan şəxslərə 200 mənzil təqdim olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Qaradağ rayonunda Lökbətan qəsəbəsində yeni yaşayış binalarından alınmış 200 mənzili Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinə təqdim edib. Nazir Sahil Babayev bildirib ki, bu ilin avqustunda Prezident İlham Əliyev eyni ərazidə yerləşən yeni yaşayış binalarından 35 mənzili Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinə təqdim edən zaman əlavə mənzillərin alınması məqsədi ilə 20 milyon manatın ayrılması ilə bağlı tapşırıq verib. Bu əlillərə və şəhid ailələrinə paylanılacaq mənzillərin sayının 500-dən artıq olması nəzərə tutulub. Artıq mən cənab prezidentə məruzə etdim ki, və o da səsləndirdi bu rəqəmi, bir həftə öncə açılış zamanı ölkə üzrə bu il 626 mənzil və fərdi şəhid ailələrinə və Qarabağ müharibəsi əlillərinə təmin edilmişdir. Hər gün bu mənzillər təqdim olunması davam edir və ilin sonuna dək 626 mənzilin fərdinin hər biri vətəndaşlarımıza püşkətmə yolu ilə bölüşdürüləcəkdir. Bu həftə ərzində Şamaxı və İmişlidə daha 90 mənzil təqdim ediləcək, ölkə rayonları üzrə 74 mənzil təqdim edilir. Burada dediyim kimi 35 mənzil verilmişdi, 200 mənzil də bugün təqdim edilir. 1-2-3 otaqlı mənzillər püşkətmə yolu ilə paylanılıb. Qarabağ əlilləri və şəhid ailələri bunu dövlətin diqqət və qayğısının göstəricisi kimi qiymətləndirib. İlkin 60 ailəyə mənzillər növbəli əsasında verilib. Yaxın 2 gün ərzində bütün mənzillərin sahiblərinə təqdim olması planlaşdırılır. İkimizlər ev növbəsindəyəm, çox şadam. Gözəl bir gündür, biz cənab prezidentimizə və cənab nazirə öz minnətdarlığımızı bildiririk Qarabağ qazilər adından. Diqqət və qayğıya görə çox sağ olsunlar. Uzun müddətdə gözlədiyim bu bir arzu idi, o arzuya çatdım. O arzuya bütün prezidentimə, onun nümayəndələrinə, hamınıza göz aydınlığı, hamınıza can sağlığı, Allah sizdən razı qalsın. 21 ildir ev növbəsində olan Qaribovlar ailəsinə 2 otaqlı mənzil verilib. Onlar üçün bugün həyatlarının ən xoş günüdür. Sevinclərinin həddi hüdudu yoxdur. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev öz minnətdarlığımı bildirirəm. Onun xanımı Mehriban xanıma bu işdə əziyyət çəkir. Bütün onlar hamısına minnətdaram. Qarabağ müharibəsi əlilərinə, şəhid ailələrinə, imtiyazı olan bütün şəxslərə ölkə başçısının həmişə qayğı və mərkəzindədir. Mən ona minnətdaram. Sevincimdən bilmirəm nə edəyəm. Sağ olsun prezidentimizi bizlə təmin elədi evlə. Neçə ildir evsizlik daha, yəni qalmışıq kirələrdə. Sağ olsun. Ad gününü də təbrik eləyirəm prezidentimizin. Aparılan ardıcıl dövlət siyasəti nəticəsində əlillərin və şəhid ailələrinə cəmiyyətin xüsusi imtiyazlı təbəqəsi olaraq özünə məşğulluq proqramına cəlb olmasına da şərait yaradılıb. Belə ki, bu il proqrama qoşulan 7700 nəfərdən 1000-dən çoxu məcburi köçkün, 1000-ə yaxını şəhid ailələri və Qarabağ əlillərinin ailələridir. Gələn il bu kateqoriyaya daxil olan şəxslərin mənzil şəraitinin yaxşılaşdırılması prosesi davam etdiriləcək. 2019-cu ildə Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinə 800 mənzilin təqdim olunması nəzərdə tutulub. Nailə Həsənova, Namiq Həsənli, CBC.